Laçın və Qubadlı rayonları Ermənistan ərazisindən raket artilleriya ateşinə tutulur. Azərbaycan ordusu bölmələrinin Laçın və Qubadlı istiqamətlərində həyata keçirdiyi əməliyyatların qarşısını almaq məqsədi ilə Ermənistan növbəti təxribat yaradıb. Belə ki, hazırda Ermənistanın Yoruz və Qafan rayonları ərazisində dövlət sərhədinə yaxın yerdə döyüş mövqeyi tutan düşmənin raket və artilleriya qurğuları Laçın və Qubadlı ərazilərini güclü atəşə tutur. Qarşı tərəfin məqsədi Azərbaycan ordusunu Ermənistan ərazisinə atəş açmağa təhrik etməkdir.